Salam əziz izləyicilərimiz, mən şairə Esmirə Günəş, Milli Cəbhə Partiyasında şəhid ailələr və qazilərlə iş sektorunun müdiri. Bugün biz millət vəkilimiz Razi Nuruvayevin adından şəhidimiz Adəm Əliyevin anım günündə. Anasının yanında deyil, cənnətdə qeyd etdiyi doğum gününü anası ilə birlikdə qeyd etməyə gəlmişik. Bugün biz partiyamız adından şəhidimizin ailə üzvlərinin yanındayıq. Masanın üzərində gördüyünüz kimi şəhidimizə həsr elədiyimiz kitablar yer alır. Akifana, Allah sizə səbir versin. Adəm təkcə sizin balanız deyil. Hər birimizin qardaşı, hər birimizin əzizi və doğmasıdır. Bugün partiyamız adından, millət vəkilimiz Razi Nurullayevin adından sizə səbir diləyirik. Və düşünürəm, İnanıram ki, ən qısa zamanda bizim partiyanın digər üzvləri də sizin ailənin ziyarətinə gələcəklər. Mən sizə onu 100% tam əminliklə bildirmək istəyirəm ki, Qürur Yerimiz kitabında, Qəlbimizdə Yaşayanlar kitabında Adəm ilə yer alıb və həmin kitabın təqdimatını da məhz Razi müəllim öz ofisində keçirdi. Şəhid anaları ilə çox gözəl bir görüş oldu orada. Düşünürəm ki, növbəti görüşlərdə də istəyərdim ki, siz də bizim orada qonağımız olasınız inşallah. Və mən əminəm ki, demək istəyirəm ki, təkcə Adəm Kürdəmdin şəhidi deyil. Adəmi bizim millət vəkili İmişli millət vəkilimizdir bildiyiniz kimi. Adəmin yer aldığı kitablar İmişlidə də mərkəzi kitabxanada yer alıb, orada da tədbirlər keçirmişəm. Sözümün əsas canı odur ki, harada və hansı vəzifədə çalışmasından asılı olmayaraq, Azərbaycan 90% Adəmi tanıyır, sevir və ən qısa zamanda inşallah ki, Razi müəllim də vaxt edib sizi ailəni ziyarətə gələcək. Şəhidimizin cənnətdə dəyişməyən doğum günü mübarək olsun. O, bizə azadlığı bəxş elədi. O, öz keçdiyi qısa ömür yolunda böyük bir qəhrəmanlıq dastanı yazdı getdi. Adını təkcə tarixin kitablarına deyil, hər birimizin qəlbinə yazdı getdi. Necə ki biz varıq, necə ki siz varsınız. Yaşadığımız hər gün nə Adəmi unutmarıq, nə də onun timsalında digər şəhidlərimizi unutmarıq, ailələrini tək qorumalıq. Allah bir daha sizlərə səbir versin. Sözünüz varsa biz eşidək sizə. Çox sağ olun, Əsmər xanım. Mən sizə təşəkkür edirəm. Bu, artıq 3 ilə yaxındır ki, biz bir-birimizi tanıyırıq. Siz mənə Adəmə görə tanımısınız. Ancaq bölgəsindən asılı olmayaraq, bütün bölgələrdə siz Adəmi tanıdırsınız. Yaxşı ki, sizi kimi insanlar var ki, bizim oğulları unutmağa qoymur. Kitablarda, jurnallarda. Bunlar nə qədər olacaqsa, oğullar onu bulmayacaq. Mən sizin təşkilat üzvlərinə də, Razi müəllimə də öz təşəkkürümü bildirirəm. Bu şey, kitabların nə qədər çox olsa, kitabxanalarda olsa və əlbəttə ki, məktəblərlə də yayılacaq bunlar, uşaqlar da bütün şəhidlərimizi, şəhidlərə hər kəsə kimək verir. Hər kəs bazardığı qədər dəyəri verir. Ancaq onu aşılamaq ki var, o nəsillə nəsillə ötürmək ki var, o mütləq ki olmalıdır ki, heç kəs yaddan çıxar, illər keçsə də yaddan çıxarılmasın. Buna görə biz sizə çox-çox təşəkkür edirəm. Yanımda olduğunuz üçün. Hər olun, uğurlar olsun, sizin də bol olsun. Biz onun qəhrəman oğullarda, Adəmin timsalında, bütün şəhid oğulların, hər birisinin ruhu şad olsun, məqamı ucu olsun. Mən Adəmlə fəxr edirəm. Necə ki, körpə vaxtı fəxr eləmişəm. Dedim ki, bir ömür. Nə qədər ki, canımda can var, onlar onunla fəxr edəcəm. Ruhu şad olsun, bana. Amin.